Salam, hər vaxtınız xeyirli olsun, əziz şagirdlər və izləyicilər. Bugün sizlərlə rasional kəsirlərin birinci bölümünü izah edəcəm. Toplu, yeni toplu 2023-dür. Demək, keçəyim suallarımıza görək nə suallarımız var. Birinci sualımız belə bir sualdır. Deməli, deyir ki, ifadəsini sadələşdirin. Nə edirəm? İfadəsini sadələşdirin. Bölməkdir. Bölərkən bilirik ki, birinci kəsir qalır, ikincisi tərsinə çevrilərək vurulur. Yəni, bölmək ikincinin tərsinə vurmaq deməkdir. Bu baxımdan x bölü n qalır, ikincini tərsinə çevirirəm. Aha. İndi n və m ixtisar getməz. X ilə x gedə bilər. Getdi, bir qaldı. Onda vırılanda elə m eləyir. Burada n qalıb. Buradan da x-in biri qalır. Düzdür mü? Şu cavab. Növbəti sualımıza keçək. İxtisar edin. Hə, onu da deyim ki, ümid edirəm ki, qaydaları bilirsin. İxtisar etmək üçün deməli, sürəti də, məxrəzi də ilk olaraq vurğularına ayırmaq lazım. Sonra ixtisar aparmaq lazım. Əgər vurğularına ayrılırsa da, təbii ki, bunun nə vurğularına ayrılırsa, heç ayrılmır. Olduğu kimi qalır. Yuxarıdan 4 anı çıxarsaq, y artı x qalar. 8 anla 4-a gedər. 2 dəfə, orada da 1 dəfə qalır. Vuranda biri y artı x, məxrəcdə də 2 nəticə cəbəndir. Növbəti sualımız, fikir verin. Toplananların hər birində sürətdə a var, a-nı çıxardıram. 5a plus, b plus. Burada da a var, 1 yaza bilərik də. 1 qalar. Məxrəcdə isə hər bir toplananda b var. B-ni çıxartsaq, b plus 5a plus 1 qalar. Artıq mötərizələr eyni ifadələrdir. Gedir, qalır A bölü B variant deməndir. Növbəti sualımıza keçək. Burada da sürət və məxrəcin hər bir fikir verin. Sürətdə hər bir toplananda X var. X-i çıxartsaq, 3X artı Y çıx 1. Məxrəcdə də Y var. Y-i çıxartmış olsam, Y artı 3X minus 1. Hasil şəklinə, yəni vurğuları ayırmadan ixtisar aparsaq, yanlışdır. Bunu bilmiş olun. Bunlar gedir. Qalır nə? X-in Y-ə nisbəti variant deməndir. Bu ifadəyə gəldikdə isə, bax, bu x-in kvadratı çıx. 25, 5-in kvadratıdır. Müxtəsərdə. Sürət isə, fikir versəz diqqətlə, x-in kvadratı çıxsın. 10x artı 5-in kvadratı. Düzdür. Baba, məxrəz x çıx 5, x plus 5-dir. Sürətə gəldikdə isə, bunu mən x çıx 5-in kvadratı yazsam, x-in 5-in kvadratları verir. Düz. Bunun buna hasilinin 2 qatı da 10x-i verir. İndi bununla bu gedir, bir dəfə qalır. Qaldı x çıx 5, bölünsün x plusinə 5. Növbəti. Burada da çox diqqətlə fikir versəz, bu 49 nədir? 7-nin kvadratıdır. O zaman x çıx 7, x plus 7 yazmaq olar. Sürət isə x çıx 7-nin nədir kvadratıdır? X-in kvadratı 7-nin kvadratı olardı. Hasilinin 2 qatı da 14x. Nə olar gedəcək? Bundan bu gedir, biri qalır. Qaldı nə? X çıx 7 bölü x plus nə? 7. Növbəti sualımıza keçək. Aha. Bax, biz nə eləyə bilərik burada? Kəsrimizin sürətində mənfi b-nin kubu çıx 27 var. Hər ikisindən mənfini atıram qabağa. Qalır nə? B-nin kubu üstə gəl 27. Aşağıda da b-nin kvadratı çıx 3b plus 9-dur. Düzdür mü? O 27 var ha. O 27-ni də yaza bilərdik biz 3-ün kubu kimi. Bu 27-ni yazıram 3-ün nəyi? Kubu şəklində. Ondan sonra bu mənfi ilə işim yoxdur. Məxrəc ilə işimiz olmamalıdır hələ ki. Sürətdə B-nin kubu 3-ün kubu. A kub plus B kub düsturunu. Yəni açılışını bilsək, A kub plus B kub nətər idi? A plus B, birincinin kvadratı çıx, birinci var ikinci, ikincinin kvadratı. O şəklində açmış olsaq, birincinin kvadratı çıx, birinci var ikinci, ikincinin kvadratı. Diqqətlə fikir versəz, ikinci mötərizə ilə məxrəc gedir. Mənfi B plus 3 qalır. O da bərabərdir. Mənfi B minus 3. Belə. Yəni B variantı. Növbəti sualımıza keçək. Birinci qalır. Bölmək, bir daha deyirəm, tərsinə vurmaqdır. İkinci, yəni bu var. Onu, yəni kəsri tərsinə çevirərək. Tərsinə çevirirəm. 3a plus b, 3a kvadrat. Artıq tərsinə çevirildikdə vurma olur. İndi a kvadratlarımız rahatlıqla ixtisara gedir.
3, bu da 8. 3 de 8 var. 3 A plus B. Aydındır. Növbəti sualımıza keçək. Burada da həmçinin 9 A kvadratı vırılır. Yer dəyişirəm. Böyle 2 A kvadrat. A kvadratlarımız ve burada kublardır. A kublarımız dərhal sonra gedib. İndi bunu əslində biz belə yazmalıyıq. 2 də 9 vır 2 A plus B. Ama sonra düşünürüm ki, bu 2 də 9 ilə vırılsın. Nədir? 2 A plus B. Belə. Növbəti suala keçək. Kəsrimizin sürətindən 3'ü, məxrəcindən de eləcə də 3'ü çıxartmış olsaq, sürətdə kublar fərqidir, aşağıda isə kvadratlar fərqidir. Düzdür mü? A kub minus B kubun düsturunu bilirik də. Eləcə də A kvadrat çıxıb B kvadrat bilirik. Məxrəci dərhal yazaq. Sürətdə də A kub minus B kub, A çıxıb B'dir. A kvadrat, AB plus B kvadratdır. Çıxılar da gedir, qalır nə? Deməli, A kvadrat, AB, B kvadrat bölünsün. A plus B. Bilə. Növbəti sualımıza keçək. Aha, burada da kəsrimizin sürətindən 2'ni, məxrəcdən də 2'ni ortak vurub çıxarsa, A kvadrat, B kvadrat fərqi. Aşağıda isə kublar cəmi qalır. Düzdür mü? İkilər dərhal ixtisara gedir. Düzdür? Bunun açılışını gətirsək, A çıx B, A plus B. Məxrəcdə də açılış gətirsək, A plus B, birincinin kvadratı, çıx birinci vur ikinci, ikincinin kvadratı. Aha, bunlar gedir. Qalır nə? A çıx B, böl A kvadrat, çıx AB, plus B kvadrat. Belə bir ifadə. Sonra bu suala gəldikdə, birinci kəsrin məxrəci ilə işimiz yoxdur. A kvadrat B'dir. Sürətini isə A plus B'ni nə yazmaq olar? Kvadrat. Burada da B bölünsün A plus B. Və A plus B ilə bu gedər, biri qalar. B ilə də B gedir. Yuxarıda nə qaldı? A, mötərizədən biri. Biri qalmır, A, mötərizədən biri qalır. A kvadrat. Aydındır. Növbəti sualımıza keçək. Bu da elə həmçinin A kvadrat B ilə işim yoxdur. Məxrəcə diqqətlə fikir verirsiniz. Müxtəsər vurma düsturdur. Vurulur. A çıx B bölünsün A. Bununla bu gedər, biri qalar. Bununla bu gedir, burada biri qalır. Yuxarıda AB qalıb, məxrəcdə A çıx B. Növbəti sualımıza keçək. Aha, bu sualda nədir? Fərqin kvadratı. Açılışını yazmayın. Çünki ixtisar etmək istəyiriksə, biz onun vurğularına, yəni açılış formada verilmişi, biz yığmalıyıq. Aydındır. A çıx B, A plus B. Bununla bu gedər, biri qalar. Qaldı A çıx B, A plus B. Növbəti sualımıza keçək. Burada da həmçinin sürətlə işimiz yoxdur. Olduğu kimi qalır. Məxrəci yazaram. Fərq, cəm. Tamam, bununla bu gedər. Biri qalar. Tam gedib. B plus A böl A çıx B. Növbəti sualımıza keçək. Birinci ilə işimiz yoxdur. Olduğu kimi qalır. Heç nə eləmək olmur orada. İkincidə isə biz bunu 25-i nətər yaza bilərik? 5-in kvadratı şəklində yazarıq. Düzdür. Çıx x-in kvadratı 18x kvadratı. Yenə də birinci ilə işimiz yoxdur. Olduğu kimi qalır. İkincini yazarıq. 5 çıx x, 5 üstə gəl x. Bax belə. Yazandan sonra x çıx 5 ilə 5 çıx x əksdirlər. Gedirlər. Əks olduğundan mənfi 1 atıram bura. 18 ilə 6 gedir bir dəfə, 3 dəfə. X kubundan x kvadrat gedir. Burada biri qalır. İndi nə qaldı burada? Əksdirsə o mənfini atıram qabağa. Düzdür mü? Burada 6 tam gedib x-dan biri qalıb. Bir də bu qalıb. X üstə gəl 5. Yəni 5 üstə gəl x-də yaza bilərsiniz. Fərq yoxdur. Bu tam gedib. Burada bir dənə 3. Sadəcə 3 qalıb. Belə bir ifadə. Yəni bunu da vurub açsanız. Bunu alarıq. Yəni variant B bəndi. Növbəti sualımız. Burada da birinci kəsrlə yenə də işimiz yoxdur. İkinci kəsrdə 16 4-ün nə idi? Kvadratıdır. Bunu yazaram 4 çıx x, 4 üstə gəl x, 6x. Bununla bu tam sara gedir. X ilə da x kvadrat gedər, biri qalar. 6 ilə 9, 3'e gedirlər. 3 dəfə, 2 dəfə. Ədəd olaraq burada 2 qalıb. Burada 3x vur 4 çıx x. Növbəti. Aha, buna gəldikdə. Qüvvət bilirik ki, mötərizənin daxilində yerləşən hər bir həddə, hər bir vurğa nədir? Aiddir. Elədir. Onda 2'nin üstü 4. Sonra x kvadratının üstündə 4.
3 üstü 4, y kubunun üstünde 4. Buralar 3 üstü 2, y üstü 2, 4 üstü 2, x kvadratının üstü 2 beraber. 2 üstü 4, elə bu 2 üstü 4 neçədir? 16'dır. X üstü 8, 9 var, y üstü 2. Aşağıda da 81 vurasın, y üstü 12 vurasın. Neçədir? Deməli 16 vurasın nə? X üstü 4. X üstü 4 nə? Bu gedəcək 4 qalacaq. Bununla bu gedəcək 10'dan qalacaq. Bununla bu tam gedir. 81 ilə 9 bir dəfə, 9 dəfə indi qarma qarşıqlıq düşdü. Düz. Burada ədəd olaraq 9 qalıb. Bax, tək-tək yanaşmalısın. Y-dən neçəsi qalır? 10, Y üstü 10, vur. X-dən burada da heç nə qalmadı. Bu getdi. Keçdi yuxarı. Burada ədəd tam gedib. X üstü 4 qalır. Vurulsun. Burada da heç nə qalmıyor. Deməli, oldu X üstü 4 böl 9, vur. Y üstü 10, variant. A bəndi. Növbəti sualımız. Bu da elə buradan. Deməli, 5-in kubu, A-nın kubunun kvadratı, 4-ün kvadratı, B-nin kvadratının kvadratı vurulur. 2'nin kubu, B'nin kvadratının kubu, 3'ün kubu beraberdir. Olur 5'in kubu 125 vur, A üstünde 6. 8 vur, B üstünde 6. Aşağıda 16. 4'ün kubu, bu da B üstü 4. B üstü 4 vur, 3'ün de kubu 27. Şimdi buradan aparırıq, başlayırıq ixtisarlarımızı. Neynəmək olar? Neynəmək olar? Deməli, 5'in kubu niye ki burada? 5'in kvadratı olmalı değil burada. 5'in kvadratı. Üzülmü, 5'in kvadratı olur. Bəli, bununla bu gedir ixtisara 2 dəfə, 1 dəfə. 5'in kvadratı da burada 25 edir. Yani burada sonra nə gedir? B üstü 4 ile B üstü 6 gedir. 2 qalar. Qaldı 25, A üstündə 6. Tamam mı? B üstü 2, aşağıda da 2 burasının 27, yəni 54. Variant C bəndi. Burada bu ekran deyilsin, yenə də əsməyə başladı. Bunu götürüm. Deməli, rejimi dəyişim biraz. Qoy, yormasın sizi. Mən belə dəyişirəm. Ondan sonra həmin o titrəmə aradan qalxır. Növbəti sualımıza keçək. Kəsrimizin sürətinə fikir verin. Bu 9 üçün nə idi? Kvadratıdır. C çıx 3, C plus 3. Düzdür mü? Məxrəc isə nədir? C plus 3'ün nə idi? Kvadratıdır. Burasın. 3 plus C-ni biz elə C plus 3 yaza bilərik. Bu da C çıx 3. Bax, bununla bu birgə bunu tam aparır. Burada C çıx 3, bu da C çıx 3. Bu da gedir. Heç nə qalmır bir. Növbəti. Növbəti də bu 4, 2-nin kvadratıdır. Məxrəc olur x çıx 2, x plus 2. Yuxarı isə olur x plus 2'nin nəyi kvadratı vurulsun? 2 plus x. Bu da 2 çıx x. Bax, 2 plus x, x plus 2 köməkləşdi, bunu tam apardı. X çıx 2, o da 2 çıx x. İstəyirsiniz, onu siz üçün yazaq. Əksidir. Sürət məxrəci nə idi? Əksidir. Əksidir, gedər nə qalar? Mənfi 1-də. Növbəti sualımız. Kəsrimizin sürəti ilə işimiz yoxdur. Aşağıda A'nın kubunu çıxartsanız, A kub çıxılsın, B kub qalar. Düzdür mü? Sürətlə yenə də işimiz yoxdur. O məxrəclə tam gedəcək. Fikir verin. Bu A'nın kubu vırılsın. A kub minus B kubu açaram. A çıx B. A kvadrat. A B. B kvadrat. İndi bax, bu mötərzə bunu neyəcək? Tam aparacaq. Nə qalır? Bir bölünsün. A'nın kubu vırılsın. A çıx B. Belə. Növbəti sualımıza keçək. Birinci olduğu kimi qalır. Bu mötərcə yox, bir şey yox. Düzdür. Deməli, tək-tək. Nə gəlirsə o. Bölmə gəlirsə, onu tərsinə çevirirəm. Sonra vurma gəlirsə, olduğu kimi saxlayıram. Bilim. İndi diqqətlə fikir verin. Bax, bu x-dan bunu aparmam. Bunu aparın. Tamam. Çünki tam gedirdi orada. Sonra nə? X getməyəcək aşağıda, heç nə qalmadı. Y, burada biri var. Orada da biri var. Bununla gəlin, bunu aparaq. Biri qaldı da, hə? Deməli, yuxarıda nə qaldı? 2, bir də x kvadrat. Məxrəcdə nə qaldı? 3y. Vur y kvadrat. Bu da 3y-in nə idi? Kubudur. Növbəti sualımıza keçək. Bu da həmçinin a kvadrat bölünsün, 3b vurulsun. B
B kvadrat bölünsün, 3A vurulsun. Bunun tersine yazıram, 5A bölünsün. Bak bu B, bu B. Köməkləşər, ilər B kvadratı bunu aparar, tam. Bu A'la onu yox, bunu aparın, tam gedirsən. Aydındır. 5A kvadratı, məxrəc 9. Növbəti. Bu 4 var ha. O 4 2-nin nə idi? Kvadratı. Onda onu yazaram, 2 çıx x, 2 plus x. Müxtəsər. Məxrəcdən də 5-i çıxarsam, 2 artı x. Artıq bununla bu getdi, qaldı nə? 2 çıx x bölünə 5. Növbəti sualımıza keçək. O p kvadratı çıx 25, 5-in kvadratıdır da. Məxrəcdə də 7p çıxırsın. 35-i 5 vurası nə yazarsan? 7. Özüm yazdım onu elə. Açıq-açıq görünür də. 7-ni çıxarsaq p çıx 5 qalar. P çıx 5, p plus 5. İndi çıxlar gedər. Nə qalacaq? P artı 5 bölünsün 7. Növbəti sualımıza keçək. Aha. Bu A üstü 9 var ha. Onu A'nın kubunun kubu yaza bilərəm. Biri də 1'in kubu. Aydındır. Hardan ağlama gəldi? O 1 hər zaman üzü yoladı da. Kvadratı da yaz, kubu da yaz, nə istəyirsən yaz. O 9 da 3 vur 3'dir. Oradan düşündüm ki, kubunun kubu yazsam, bu da 1'in kubu. A kub minus B kub kimi gələr. Aydındır. Məxrəcdən də heç nə eləmək olmaz. Belə. Yuxarını A kub minus B kub kimi açsaq, yəqin ki bilirsiniz. X minus. Kublar fərqi nə idi? Belə. Birincinin kvadratı, birinci, ikinci, ikincinin kvadratı. Belədir. İndi onda burada da birinci çıx, ikinci. Bu birincinin kvadratı. Yəni A kubunun nəyi? Kvadratı. Üstə gəl. A kubu vur 1 plus 1'in kvadratı. Bu da A üstü 6 plus A'nın kubu plus 1. Bu A'nın kubunun kvadratı ilə A üstü nədir? 6'dır. Bu 1'in də kvadratı ilə 1'dir. Yəni eynidir. Yəni nə olacaq? Olur A üstü 6 çıx 1. Daha doğrusu A'nın kubu çıx 1. A üstü 6 plus A'nın kubu plus 1. Burada da A üstü 6 plus A'nın kvadratı plus 1. Onunla bu bütöv gedir. Qalır A'nın kubu çıx 1. Variant A bəndi. Növbəti sualımıza keçək. Bu da həmçinin A'nın kubunun kubu yazsam, 1'in kubu olar. A üstü 6 çıx A'nın kubu plus 1. Kəsrimizin sürətini A kub plus B kub kimi açsaq, A'nın kubu plus 1, birincinin kvadratı, yəni A'nın kubunun kvadratı. A üstü 6 ilir, çıx. Birinci vur ikinci, ikincinin, yəni bunun kvadratı. Burada da A üstü 6 çıx A'nın kubu plus 1'dir. Bu artıq məxrəci tam aparar. A'nın kubu plus 1 qalar B variantı. Burada necə? Birinci ilə ikincini, üçüncü ilə dördüncünü gəlin qruplaşdıraq. 3M-i çıxartsam, 3M çıx 1 qalar. N-i çıxartsam, 3M çıx. Bu N var 1 də, orada da 1 qalar. Düzdür mü? Məxrəcdə nə qalacaq? Məxrəcdə də 9M kvadratıdırsa, onun 3M-in kvadratı çıx. Bu da 1 də 1'in kvadratı. Məxrəc necə yazılacaq? 3M çıx 1, 3M plus 1. Sürətdə isə bunları ortaq çıxardıram. 3M çıx 1, 3M plus N. İndi bununla bu gedər. Nə qalar? 3M plus N, 3M plus 1. Növbəti sualımız. Kəsrimizin sürətindən mənfi 5-i çıxartsam, A çıx 2 qalar. Məxrəc olan ifadə isə A çıx 2-nin nə idi? Kvadratıdır. Bununla bu gedər 1 qalar. Düzdür mü? Onda nə qalacaq? Mənfi 5 böl A çıx 2. İndi bax, diqqətlə fikir ver. Məxrəcdə qabağa mənfi açsaq 2 çıxa. Bu mənfilər də gedər 5 bölünsün 2 çıxa qalar. Belə. Y variantı. Növbəti. Kəsrimizin sürətindən mənfi 2-ni çıxarsam, A çıx 4 qalar. Məxrəcə də diqqətlə fikir versəz, A çıx 4-ün nə idi? Kvadratıdır. İndi bununla bu gedər 1-i qalar, yəni mənfi 2 böl A çıx 4. Yenə də məxrəcdən mənfi açsaq qabağa, nə qalacaq? Deməli, 4 çıx A, bu da mənfi 2. Mənfilər atılır, 2 böl 4 çıx A variant deyəbəndi. Növbəti. Çox-çox diqqətlə fikir verin. Burada nə eləmək olar? Bu 64 4-ün nə idi? 64 4-ün kubudur. Çıx A'nın kubu. Çıx 8 A üstə gəl 2 A kvadrat. Belə qruplaşdırıram. Aşağı ilə də işim yoxdur. Aşağı olduğu kimi qalır. Sonra bax bu ilk 2 dənəni bunları. A kub minus B kub şəklində ayrılışını yazıram. 4 çıx A, birincinin kvadratı. B
Birinci, ikinci, ikincinin kvadratı çıx. Bu ikisindən isə mənfi 2 A'nı ortak çıxardıram. Qalır 4 çıx A. Şu, məxrəcdə də 16 plus 2 A plus A kvadrat. Məxrəcənin işim yoxdur. İndi bax, burada 4 çıx A'lar var. Onları ortak çıxartmış olsam, nə qalar? Bu ifadə bir də bu. Bu deyilir neçə? 16 üstə gəl 4 A plus A kvadrat çıx 2 A. Düzdür mü? Məxrəc yenə də olduğu kimi yazılır. İndi diqqətlə fikir verin. 4 A'dan 2 A'nı çıxanda 2 A deyil. Deməli 2 A, bax bunun nəticəsi 2 A, 16 və A kvadrat aşağıda eyidir. Onlar gedəcək. Ona görə bunu necə yazıram? Sadələşdirirəm o mötərzəni. 16 üstə gəl 2 A plus A kvadrat. Məxrəcdə də 16 plus 2 A plus A'nın kvadratı. Verəm. Bundan indi bu getdi. Tam qaldı 4 çıx nə? A. Növbəti sualımıza keçək. Çox-çox diqqətlə fikir versəz, o ifadə sürət elə düsturdur. 3 üstə gəl A'nın kvadratıdır. Açılışını yazsaz, onu verəcək. Aşağıda təbii ki, A plus 3'ün kvadratıdır. Gedir, daha doğrusu bu kubudur. Gedir bunlar ixtisara, bundan bu. Tam gedir, bir dənə sürətdə biri qalır. Ona görə sadəcə olur nə? 3 üstə gəl A. Y variantı. Növbəti sualımıza keçək. Birinci kəsrin olduğu kimi köçürdürəm. Bu vur bir deməkdir həm də. İkinci kəsri tərsinə yazıram. Çıx bir. Düz. Biri də biz birin kubu yaza bilərik. İndi birinci kəsrimizin sürətindən 3'ü çıxardaq. Məxrəzini isə olduğu kimi saxlayaq. Vur. İkinci kəsri də kublar fərqi kimi açsaq. Belə olar. Bu üçlə bu üç gedər. Bununla bu tam getdi. Onda bu vur bu qaldı. O da x plus 1, x minus 1. O da x kvadrat 1'in kvadratı. Yəni x kvadrat çıx 1 qalar. Növbəti sualımız. Bu da həmçinin birinci kəsr olduğu kimi qalır. İkincini tərsinə çevirirsən. Və o 1'i ikincinin sürətindəki 1'in kubu şəklində yazaq. Və müxtəsər oradan gediş eləyək. Bu da 4 də vur 1'dir. Birinci kəsrin sürətindən 4'ü çıxartsam, məxrəc qalır. İkinci kəsrin sürətini kublar cəmi kimi açsaq. Belə. Yəni bununla bu tam gedir. 4 ilə 4 gedir. X minus 1, X plus 1. Vırılanda X kvadrat çıx 1 edir də. Bu da belə. Növbəti sualımıza keçək. Birinci kəsrin sürətindən A'nı çıxartsam, B kvadrat çıx, 36 qalar. O da 6'nın nə idi? Kvadrat. 3B kub. Vur. İkinci kəsrin sürəti ilə işimiz yoxdur. Məxrəcindən A'nın kvadratını çıxartsam, B plus 6 qalar. Düzdür mü? Bunun açılışını gətirsək, nə olacaq? B çıx 6, B plus 6, 3B'nin kubu. Vur. 12B'nin kvadratı. A'nın kvadratı var, B plus 6. B plus 6'larımız gedər. 3 ilə 12 gedər 4 dəfə. B kubu bununla tam gedəndə burada 1'i qalacaq. Bununla da bu gedir, burada yenə də 1'i qalır. Sürətdə nə qalıb? B çıx 6. Var 4. O 4'ü bu yanda yox, o tərəfdə yazıram. Məxrəcdə nə qalıb? Bu tam gedir. Buradan 1'i qalıb. Buradan da 1'i qalıb. Şu 1'i. Deməli, yuxarıda minusu ilə aşağıda. Yəbəldi. Növbəti sualımıza keçək. Sürətimizdən A'nı çıxartsaq birincidən. B üstü 4 çıx 49 qalar. 6B'nin kubudur. Vırılsın. 24 B üstündə 4. A'nın kvadratında məxrəcdən çıxarsam B kvadrat plus 7 qalar. Düzdür mü? Bu 7'ni biz, 49'u daha doğrusu, biz kvadrat kimi yaza bilərik. Yəni nətər? Bu diqqətlə fikir verin. Bu B kvadrat, B üstü 4'ü B'nin kvadratını nə yazaram? Kvadrat. 49'u da 7'nin kvadratı şəklində yazsaq. Onda birinci qalır yerində olur B kvadratı çıx 7, B kvadrat bölüs 7. Belə bir. 6 B'nin kubu qaldı yerində var. 24 B'nin üstü 4. A kvadrat. Uşaqlar, biz burada bundan bunu ixtisara apara bilərdik. Amma saxladım. Məxrəc sürət boş qalmasın deyə. Bununla bu tam getdi. Bununla bu gedir, biri qalır.
24 ile 6 gedir 4 kalır. B'nin kubu ile bu tam gedir 1 kalır. Ne kaldı? Məxrəcdə heç nə. Burada her şey getdi. 6'dan bir dənəsi. A'nın kvadratı da A'dan bir dənəsi kaldı. Yuxarıda bu kalıb. Yəni yazıram. B kvadrat çıx 7. Nə qalır sonra? Burada bir dənə 4 qalır. Bir dənə nə qalır? B-dən. Şu belə. Növbəti sualımız. Deməli bu variant hansıdır? A-dır. Növbəti sualımıza keçək. Deməli bu biri birin kvadratı yazsam, 9-u da 3-ün kvadratı yazsam. Onda məxrəc olacaq x çıx 3, x bölüs 3. Yuxarıda da olur x çıx 4 çıx 1, x çıx 4 bölüs 1. Bu məxrəc olur x çıx 3, x bölüs 3. Yuxarıda olur x çıx 5, x çıx 3. Çıx 3'lər neynədir? Getdi. X çıx 5 böl x bölüs 3. Şu bitti. Növbəti sualımıza keçək. Bu 25, 5'in neydi? Kvadratı. 9'da 3'ün kvadratı. Onda olacaq x çıx 5, x bölüs 5. Aşağıda olur x çıx 2, çıx 3. Düzdür mü? Kvadratlar fərqi kimi yanaşıram. Bir de olacaq x çıx 2 plus 3. Şu. Burada oldu x çıx 5, x plus 5. X çıxsın 5, x mi plus 1. Bununla bu getdi. Qaldı nə? X plus 5 bölünsün, x plus 1. Növbəti sualımıza keçək. O 9a kvadrat 3a'nın kvadratıdır. Çıx a plus 7 bölünsün. Buradan a'nı çıxartsaq 4a plus 7 qalar. Düzdür mü? İndi yuxarını deməli kvadratlar fərqi kimi yanaşsaq onda olacaq nə? 3a çıx bu ifadə. Çıxanda bunun işarəsi nəyəcə? Dəyişir. Sonra 3a plus həmin o ifadə. A plus 7 bölünür. A vurulsun 4a plus 7. Bu 4a plus 7 eləyir bunu apardı. Birinci mötərzədə 2a minus 7-dir. Şu növbəti suala keçək. Diqqətən buna fikir versəz, 4a kvadrat 2a'nın nəydi? Kvadratıdır. Düzdür. Onda aşağını kvadratlar fərqi kimi yanaşsaq. İstəyirsiniz, yəqin. Səliqə ilə yazım. Tələsməyə deyək. A'nı çıxarsaq 3a plus 5. Düzdür. 4a kvadratını necə yazaraq? 2a'nın kvadratı şəkildə. Çıx a plus 5. Bunun kvadratı bərabər. A qaldı yerində 3a plus 5. Aşağında kvadratlar fərqi kimi açsaq, 2a plus a plus 5. Şu, bu 3a plus 5 gelir, o bunu apardı. Sürətdə a qaldı, məxrəcdə də a çıx 5 qaldı. Belə, növbəti sualımıza gələk. Bunu parçalamalıyıq. Onu necə parçalayacağım? Deməli, çıx 10x, çıx 5x şəkilində. Aşağıdakı 5x'ın kvadratı, çıx 1'in kvadratı. Düzdür mü? Bununla bunu qruplaşdırıram, bundan da bunu. Oradan 5x'ı çıxartsam, 5x çıx 2 qalar. 5x çıx 2 qalar. Buradan da mənfini çölə çıxartsam, 5x çıx 2 qalar. Aşağıdakı 5x çıx 1, 5x plus nədir? 1. Bu, vur 1'dir. Kəsrimizin sürətindən 5x çıx 2'ni çıxartsam, 5x çıx 1 qalar. 5x çıx 1, 5x plus 1. Artıq bunlar getdi. Nə qaldı? 5x çıxılsın 2, 5x çıxılsın 1. Növbəti sualımıza keçək. Bu m vur 1'dir də. M'i çıxartmış olsam, m'in kubu çıx 1 qalar. Aşağıda bu vur 1, 2'ni çıxartmış olsam, m'in kvadratı m plus 1 qalar. Bərabər. İndi bu 1 var. 1'in kubu şəklində yazsaq, a kub minus b kubundan nə gələr? M çıx 1. Sonra birincinin kvadratı, birinci vur ikinci, ikincinin kvadratı. Bölünsün, 2 vurulsun, m'in kvadratı, m plus 1. Şu da burada bununla bu getdi. Nə qaldı? 2-də m vur m çıx 1. Belə. Növbəti. Aha, bax, gözəl suallar gəlir. Bu biri x üstü 8-i, x üstü 4-ün kvadratı yazaq. Biri də 1-in kvadratı. Düzdür mü? İndi sonra məxrəzdən nə edirəm? X çıx 2-nin kubu. Burada yer dəyişirəm. 2 çıx x'ı yazıram x çıx 2 şəklində yazanda qabağa mənfi düşür. X çıx 2'nin yerine 2 çıx x yazanda qabağa mənfi düşür. Kub da mənfini saxlayır. Atır qabağa plus olur nə? Minus. Üstə gəlsin x üstü 4 plus 1. İndi məxrəzdəki bu ifadələr bir dəfə bir-birinə nədir? Əksdirlər də. Onda onlar islah olur.
qalır yox, məxrəcdə sadəcə bu. Belə suallar da həmişə belə qalacaq. Bax, məsələn, burada da yerində yaşayacak, ondan o gedəcək. Aydın da. Yuxarıda A kvadrat çıx, B kvadrat kimi yazıram. X üstü 4 çıx, 1, X üstü 4 bölüs 1. Yəni artıq bununla bu tam gedir. X üstü 4 çıx, 1 qalır. Növbəti sual. Burada da sürəti yazaram. A kubunun kvadratı çıx, 1-in kvadratı. Məxrəcdə də birinci ilə işim yoxdur. İkincidə yeri dəyişirəm. Qabağa mənfi düşür. Belə. Elədir. İndi bununla bu yenə də əksdilər, getdilər. Məxrəcdə bu qaldı. Sürətdə də kvadratlar fərqi kimi yanaşsaq. Belə. İndi pluslar gedəcək. X-in kubu çıx, nə qalır? 1. Növbəti sualımızda bununla bunu, bununla bunu qruplaşdıraq. Burada da yerin dəyişək. Aydındır. X çıx 1 üstü 9. Yerin dəyişəndə X çıx 1 üstü 9. Üstəkə bu da X çıx 1-in kvadratı. 9-u da yazaram 3-ün kvadratı. Aydındır mı? Yuxarıda X-in kvadratını çıxarsam X plus 2. Mənfi 16-ını çıxarsam X plus 2. Düzdürmü? İndi bununla bu yenə də bir-birinə nədir? Əksdirlər. Onlar getdi. Sürətdə nə qalır? X plus 2-ni çıxardıram. X kvadrat çıx 16 qalır. Düz. 16 da nədir? 4-ün kvadratıdır. Tamam mı? Aşağıda da bu ifadə qalır. X plus 1 kvadratı çıx 3-ün kvadratı. Nə eləmək olar burada? Kəsrin sürətində x plus 2 vırılır. Bunu a kvadrat minus b kvadrat kimi açsaq, x çıx 4, x plus 4. Məxrəcdə ilə həmçinin x plus 1 çıx 3, x plus 1 plus 3. Şöv, bu 4, bu 4 ilə getdi. Düzdür mü? 4, 4 ilə getdi. Orada minus 1 deyə. Bir dəqiqə, bir dəqiqə. Burada minusdur. Ben plus niyə yazdım ki? Orada minusdur. Bu minusdur. Onda bu da minusdur. Bu getməyəcək. Bir dəqiqə. Deməli, x minus 1 plus 3, x minus plus 4. Aha. Yazaq istəyirsiniz. X plus 2, x minus 4. X plus 4. Aşağıda elə x minus 4, x plus 2. Plus 2 ilə plus 2, minus 4, minus 4 ilə gedir. Qalır sadəcə nə? Bu mötərsə. X çıx 4 cavab variant. Bir dəqiqə, niyə olmadı bu? X çıx 4, x plus 4, x minus 1, minus 3. Bu x minus 4 edir. X minus 4. Bununla bu gedir. Ondan o gedir. Ondan o gedir. Böyle düzelttim değil mi? Bir dakika. Deməli, bununla bu gedir. X plus 2, bu da x plus 2 edir. Bundan da bu gedir. Sadəcə bu qalır. O da x plus 4'dir variantı. Cebəndir. Növbəti sualımız. Burada da elə həmçinin belə qruplaşdıracağım. Bunu vır bir yazıram. Burada da yerini dəyişəcəm. Aydındır. X minus 1 üstü 7. Belə. Üstə gəl. Burada yerini dəyişirəm. Üstə gəl minus olacaq. X minus 1 üstü 7. Üstə gəlinsin. Bu 4-ü yazaram. 2-nin kvadratı. Çıx x çıx 1-i nəydi? Kvadrat. Yuxarıda da x kubunu çıxartsam. X çıxısı 3 qalar. Mənfini çıxartsam. X çıx 3 qalar. Şu. İndi biz buradan x çıx 3-ü çıxartmış olsaq. X kubu çıx 1 qalar. 1 də 1-i nəydi? Kubudur. İndi bununla bu əksdilər. Getdilər. Burada isə fərq kimi baxaq. 2 çıx. Çıx bir dəfə bu ifadə. Çıxanda bu çıx, çıx, 2 mənfi müsbət edir. Bir dəfə də 2 plus. Uca burada plus olur. Plus olanda işarə olduğu kimi qalır. Belə. İndi nə edək? Bax, diqqətlə fikir verin. Sürət x minus 3. Düzdür mü? Vurulur. Bunları kublar fərqi kimi açsaq. X çıx 1, x kvadrat plus x plus 1. Aşağıda isə 3 çıx x vırılsa, 3 çıx x elir. Bu da x 1 plus x. Belə. Belə bir şey qalır da. Nə yox? Deməli, bunlar getdi. Burada 2-nin kvadratı 2 çıxılsın. X plus 1, bir də 2 plus x minus 1. Şu, belə bir ifadələr qalır. X kvadratın, x kubunu orada çıxardığında x kubunu yox, x kvadratını çıxartmış olaydı. Elementar səhv, üzr sayın uşaqlar.
Yine təzədən başlayıram bu sual üçün. Bundan x kvadratını çıxardıram. X çıx 3 qalır. Mənfini çıxartsaq buradan da bu vur 1-dir də. Mənfini çıxartsaq x çıx 3 qalır. Burada da yer dəyişdik. Niyə nədik? 1 üstü 7. Yerini dəyişəndə qabağa nə düşdü? Mənfi düşdü. Üstəgə bu 4 nədir? 2-nin kvadratıdır. X çıx 1-in nə idi? Kvadrat. İndi bununla bu islah olur. İxtisar yox, islah. Və sürətdən də biz nəyi çıxardırmışdıq? X çıx 3-ü çıxartsaq x kvadrat çıx 1 qalar. Düzdür? Bundan bu qalacaq da. Bunlar ucu ortaq çıxmış olur. Aşağıda da nə qalır sadəcə? 2-nin kvadratı çıxılsın. X çıx 1-in nə idi? Kvadrat. Aşağının və yuxarının açılışlarını gətirək. Deməli, x çıx 3, x çıx 1, x plus 1. Düzdür mü? Bunda da nə edirəm? 2 çıx x plus 1, 2 plus x minus 1. Sürət olduğu kimi qalır. X minus 3, x minus 1. Sonra x plus 1. Aşağıda da bu ifadə 3 çıx x vurulur x plus 1'ə. X plus 1'lər dərhal gedər. 3, x çıx 3, 3 çıx x. Əksdilər. 7 mənfi qaldı. Onda mənfi x minus 1. O da mənfi x plus 1'dir. Bu da 1 çıx x deməkdir. Variant. Deməli. Növbəti sualımıza keçək. Aha. Bax, kəsrimizin sürətini biz belə yaza bilərik də. A kvadrat vur A üstü 2'nin kimi. Çıx A üstü 2'nin vurulsun 1. Aşağıdan da A'nın kvadratı vurulsun A üstü 2'nin. Üstə gəl. 2 vurulsun A üstü. A, belə deyək də. A üstü 1. Vurulsun A üstü 2'nin. Üstə gəl A üstü 2'nin. Bunu da boş saxlamayaq. Vur 1 yazın. Onlar da hər halda. Nə fərqi var ki? Onsuz da hesablayın. Eyni şeydir. A üstü 2'ni çıxartmış olsaq. A'nın kvadratı çıx 1 qalar. Aşağıdan da A üstü 2'ni çıxartmış olsaq. A'nın kvadratı üstə gəl 2A plus 1 qalar. A üstü 2'nlər getdi. Əsas problem o idi. Bu 1-1'in kvadratı yazsaq. A çıx 1, A plus nə olar? 1. Aşağıda A plus 1'in nə idi? Kvadratıdır. Bununla bu getdi 1'i qaldı. Oldu nə? A çıx 1 böl A plus 1. Belə. Növbəti sualımıza keçək. Burada da həmçinin A'nın kvadratı vurulsun A üstü 2N çıx A üstü 2N vur 1. Burada da A'nın kubu vurulsun A'nın üstü 2N çıx 2 vurulsun A'nın üstü 2 vurulsun A'nın üstü 2N üstə gəl A vurulsun A'nın üstü 2. Və nə edirəm? Kəsrin sürətindən A üstü 2N çıxartsam A'nın kvadratı çıx 1 qalır. Məxrəcindən də A üstü 2N çıxartsam A'nın nə qalacaq? A üstü 2N yox. Gəlin oradan. Deməli, hətta A üstü 2-ni hələ birinci çıxardaq. Nəyə? A-nın kubu plus 2A-nın kvadratı plus A qalacaq. Bax, A-nın kubu qalır, 2A kvadrat qalır, A qalır. Aydındır, bura çıxdı. Burada çıx olacaq. A üstü 2-nlər nə idi? Getdi. Gedəndə bu 1-in nə idi? Kvadrat. Bunu yazaram A çıx 1, A plus 1. Tamam mı? Aşağıdakı ifadədən də A-nı çıxartsam, A'nın kvadratı çıx 2, A plus 1 qalar. Və buradan da bu A çıx 1, A plus 1. A'nı çıxartmış olsam, A çıx 1'in nə idi? Kvadrat. Bununla bu gedər 1 qalar. O deyilir A plus 1 bölünsün, A vurulsun, A çıx 1. O deyiləcək A plus 1, A kvadratı çıx A. Belə. B bəndi. Növbəti sualımıza keçək. Aha. Bu məxrəcdəki ilk 3-ü biz A plus 5-in nəyə görə bilərik? Kvadratı çıx B'nin kvadratı. Yuxarıdan da A minus B'ni çıxartmış olsaq, A çıx B plus 5 qalar. Düzdür mü? Və buradan olur bu A çıx B, A çıx B plus 5. Aşağıda da A plus 5 çıx B. Düz. Bir dəfə də bunun cəmi olur. Cəmi olanda nətər olur? A plus B plus 5. Düzdür? Bununla bu tam gedir. Qalır bundan bu. Onda nətər olacaq? A çıx B, A plus B plus 5. Belə. Növbəti sualımızda da elə eyni şəkildədir bu. A plus B'nin nə idi? Kvadrat. 25 də 5'in nə idi? Kvadrat. Düzdür mü? Yuxarıdan da A plus B'ni çıxartsaq, A plus B minus 5 qalar. Çünki məxrəcdə sürət olduğu kimi yazaq. Düzdür mü? Məxrəcdən də yazaram A plus B çıx 5. Bir dəfə də A plus B plus 5. Çünki bununla bu gedər. Gedəndə nə qalacaq? A plus B, A plus B plus 5. Y variantı. Növbəti sualımızda. Aha.
Burada ola bilsin ki, qarşılıq düşsün, B üstü 4 vardı deyə biraz fikirlərini ziyan edə bilər. Ona görə gəlin B üstü 2-yə A deyək, o zaman B üstü 4 A'nın kvadratı olacaq. Əvəzləməsini aparaq. A'nın kvadratı çıx 4 A, çıx 5, A'nın kvadratı plus 4 A, plus 3. Sonra parçalamaya gedək və yaxud da V7-i biliriksə köklərini taparaq da gedə bilərsiniz. Nəysə, mən parçalamaya gedirəm. A kvadratı plus A çıx 5 A, belə yazıram. Burada da A kvadratı A plus 3 A, belə yazıram. Bununla bunu, bununla da bunu qruplaşdırıram. Onda A'nı çıxarsam A plus 1 qalar. Mənfi 5-i çıxarsam, bu vır 1-dir də. A plus 1 qalar. A'nı çıxarsam A plus 1. Üstə gəl 3-ü çıxarsam A plus 1. İşte A plus 1-ləri çıxartmış olsaq, sürətimizdə qalacaq A çıx 5. Aşağıda da A plus 1-i çıxartmış olsam A plus 3. Belə bir şeylər qalır. A plus 1-lər gedir. Qalır nə? A çıx 5 böl A plus 3. İndi A'nın da yerinə B kvadrat yazıram. Çıx 5 da 25 yad deyək ki, kvadratlar fərqi kimi yazsam. Olgu kimi qalacaq bu ilə. Belə. Növbəti sualımıza keçək. Burada da həmçinin A kvadratına x deyək. A üstü 4 olar. X üstü. Bir dəqiqə. A kvadratına x deyək. A üstü 4 olacaq. X kvadrat. Onda A üstü 4-lərin yerinə x kvadratlar yazıram. A kvadratlarında yerinə nə yazıram? X-lar yazıram. Minus 4, plus 2. Sonra başlayıram bunları parçalamağa. İndi o parçalamadan sonra başlayacaq həll eləyək. Bəxşi kimi də x kvadratı üstə gəl x çıx 4x yazsa. Burada da x kvadrat plus x plus 2x yazsa. Yəni elə yazın ki, toplayanda həmin ifadəni versin. İndi bununla bunu, burada da bununla bunu qruplaşdırın. X-i çıxarsan x plus 1 qalar. Mənfi 4-ü çıxarsan x plus 1 qalar. Buradan da x-i çıxarsan x plus 1 qalar. 2-ni çıxartsan x plus 1 qalar. Aydındır. Ondan sonra bu x plus 1-i sürətdə də məxrəcdə də çıxartmış olsaz, x çıx 4 qalar. X plus 1-i çıxartmış olsaz, x plus 2 qalar. Plus 1-lər təbii ki getdi. Nə qaldı? X üstü 4. Yox, x çıx 4. X çıx 4, x plus 2. Və indi x-də nə idi? A'nın kvadratı. O zaman A'nın kvadratı çıx 4, A'nın kvadratı plus 2. Bu da getməyəcək ixtisar ilə belə də qalacaq. Aha, C variantı. Növbəti. Sualımıza baxaq. X 1-dən böyükdür. 1-dən böyükdürsə, onda 1 çıx x necədədir? Mənfi. Mənfi. Bura necədir? Müsbət. Mənfi müsbətə vurduq. Moduldan azad olmağın maraqlı yoludur. Mənfi. Daxil mənfidirsə, qarşı nədirsə, bur geçsin. Day, əksi çıxır, nə bilim, nəyi çıxır. Boş ver onu. Məxrəcədə x kvadratı üstə gəlin, çıx x plus 2x yazsa, belə. Bunların da əslində gedişi var. Sadəcə o biraz onu qayda izahında yəqin ki, bilmirsiniz. Ona görə mən elə birbaşa parçalamanın necə olduğunu göstərəm. Amma onun da qaydası vardır. Bir yox, özə bir neçə üsulla vardır. Mənfi x vırılsın, 1 çıx x. X-i çıxartsam x çıx 1. 2-ni çıxartsam x çıx 1 və buradan x çıx 1-i çıxartmış olsam x plus 2 mənfi x vırılsın 1 çıx x. 1 çıx x ilə x çıx 1 əksdir, gedər, mənfi qalar. O mənfi, o mənfi müsbət eləyər, burada da x plus 2. Şu bitti. C variantı. Növbəti sualımız. A 2-dən kiçikdir. Deməli, necə ədəddir? Məsələn, 2-dən kiçik. Məsələn, 1 verək. 0 verək. Mənfi verək. Fərq etməz. Məsələn, 1 verirəm. 1 çıx 2 mənfidir. Düzdür mü? O mənfi, bu qarşı müsbət. Buranda mənfi gəldi. A vurulsun, A çıx 2. Şu aşağıdakı A kvadrat, o plus A'nı mən parçalayıram. Minus 2A plus 3A şəklində. Sonra bununla belə qruplaşdıracaq. Mənfi A vurulsun, A çıx 2. Aşağıdan A'nı çıxarsam A çıx 2. Buradan da 3'ü çıxarsam A çıx 2. Sonra nə edirəm? Sonra biz burada mənfi A vurulsun, A çıx 2. Məxrəcdən də A çıx 2-ni çıxardıram. A plus 3 qalır. Bunlar getdi hər halda. Mənfi A bölünsün. A plus 3 variantı. B bəndi. Növbəti sualımıza keçək. Hə, buradan ne edə bilərik? Buradan ne edə bilərik? Kiçiyi çıxardacaq. Aydındır mı? Kiçiyi vurğu çıxardacaq. 2 üstü M, 2 üstü M çıx 1. Hansı kiçikdir?
M kiçikti, M minus 1. Tabii ki M minus 1 kiçikti. Ne kadar kiçik olur ondan? 1 vahat kiçik olur da kuvvetli. Ona göre ben 2 üstü M, yok 2 üstü M minus 1'i çıxardıram. Ya da istəyirsiniz onu belə yaza bilərik. İstəyirsiniz biraz açıq aşağı daha da. Yaxşı yazım onu siz üçün. Bax, bunu yaza bilərəm. 2 vurasın 2 üstü M çıx 1. 3 üstü N çıx 1. Çıx. 2 üstü M çıx 1'dən işim yoxdur. 3 üstü N çıx 1 vur 3. Belə yaza bilərəm siz üçün. 2 üstündə nə olacaq? Burada da M. 3 üstündə nədir? M. Kəsrimizin sürətində. Bax, bunlar nədir? Eynidirlər. Ortaq qrupdular. Onu çıxartsaq çölə 2 üstü M minus 1, 3 üstü N minus 1 çıxır çölə, 2 çıx nə qalır? 3. Bəs məxrəcdə nə qalır? 2 üstü M vur 3 üstü nə? N. İndi bölərkən üstlər neyinir? Çıxılır. Düz. İndi çıxanda, bundan bunu çıxanda M-lər gedir, N-lər gedir. M minus, M minus 1-dən M-i çıxırsan da mənfi 1 qalır. N minus 1-dən N-i çıxırsan mənfi 1 qalır. Mənfi 1 harada qalır? 2-nin qüvvətində, 3-ün qüvvətində. Bu 2 çıx 3-də yazaq istəyirsiniz onu. 2 üstü mənfi 1, 2-də 1. 3 üstü mənfi 1, 3-də 1. Bu da mənfi 1-dir. Mənfi 6-da 1. Bitti. Növbəti sualımıza keçək. Hə, bunu da yazaq. Bu 4 vur 4 üstündə M vur 5 üstü N çıx. 4 üstündə M vur 5 üstündə N vur 5. Parçaladım da. Məxrəci nə edirəm? Məxrəci də yaza bilərəm də 4 üstü M vur 4 üstü mənfi 1, 5 üstü n vur, 5 üstü mənfi 1. Yuxarıda artıq bunlar nədir? Ortaqdırlar. Onda ortaq vur kimi çıxartsaq, 4 çıx 5 qalar. Məxrəcdə də 4 üstü m, 5 üstü n vur. Bu 4 üstü mənfi 1, 4-də 1-dir. O birisi də 5-də 1-dir. Bununla bu komple gedir. Qalır nə? Sürətdə mənfi 1, məxrəcdə 20-də 1. Bu da mənfi 20 variantı. Yebəndi. Burada neynəmək olar burada? Bax, burada diqqətlə fikir verin. A üstü 11-i çıxartmış olsaq, A üstü 11-i. 1 çıx A üstündə 11, beləlikdə 2 qalmaz. 11 qalar. Çünki vıranda eyni ifadə. Vırarkən toplanılıb yazılacaq da 22. Yəni 33 yazılacaq 22 kimi. Çünki A üstü 11-i A üstü 3-ə yox. Bax, 3 qalmayacaq orada. A üstü 11-i A üstü 22-yə vuranda A üstü 33 eləyir. A üstü 11-i A üstü 3-ə vuranda A üstü 14 eləyir. Başa düşdü kimi? Yəni, orada diqqətli olun. Yuxarıda yazaram A-nın kubunun, A-nın üstündə 11-in nəyi? Kubu, üstə gəl, 1-in nəyi? Kubu. İndi məxrəcdə nə qaldı? A üstü 11 vur, 1 çıx A üstü 11, üstə gəl A üstü 22. Yuxarında kublar cəmi kimi yazıram. Nətə? A üstü 11 plus 1. Sonra birincinin kvadratı. Bunun kvadratı. Bu eləyir. Çıx. Birinci vur ikinci. Üstə gəl ikincinin kvadratı. Şimdi bununla bu eyni ifadədir. Gedir. Qalır A üstü 11 plus 1 böl A üstü 11. Yəni variant C. Növbəti sualımıza keçək. Burada da həmçinin A üstü 7-ni çıxarsam A üstü 21-dən 7-ni çıxırsan, 14, 3 eləmir o. 3 olsa, A üstü 7 vur, A üstü 3 qala bilməz. Vuranda bu, A üstü 10 eləyir. A üstü 21 eləməsi lazım. Ona görə 14 qalır. Burada da A üstü 7 həmçinin tam çıxıbsa, yerində nə qalır? 1. Yuxarında A üstü 7-nin kubu, çıx 1-in kubu yaza bilərəm. Onda nə tər olacaq? Onda deməli. Kublar fərqi kimi açanda A üstü 7 çıx 1, sonra birincinin bunun kvadratı, üstə gəl, birinci var ikinci, tamam mı? A üstü 7, üstə gəl, ikincinin kvadratı, bu da 1-dir. Burada da A üstü 7 vurursun, A üstü 14, A üstü 7 plus 1. Şu, bununla bu tam gedir, A üstü 7 çıx 1 böl A üstü 7, belə bir yanılır. Aha, buradakının bildiyini deyəcəm sizə, çünki parçalama ilə geçir, çox vaxtımızı aparacaq. X-a 0 verin. 0 verəndə bunlar getdi. Düzdür. Nə qaldı? 15-də 6, 10-da 4. 15-də 6 nədir? 15-də 6. 5-də 2-dir. 10-da 4-də 5-də 2-dir. Öz-özünə böləndə 1-dir. Yəni cavab yebəndir. Bu, bunun bir deyiləndir. Amma o bir üsul isə onu parçalamaqlandır. Onu burada deyəcəm. Aydındır.
Onda siz orada parçalayarsınız. Burada yukarı x çıx, içini neydi? Kvadrat. Bu altını yazaram x kvadratı çıx. Gəlin, vaxtımız çox getməsin. Bunu mən müxtəsərlə, daha doğrusu V teoremi ilə deyim. Burada köklər 2 ilə 4. Burada köklər 4 ilə 5. 2 ilə 5. Aydındır. X çıx 2 olur, x çıx 4 olur. Vırılır. Bu bölmək tərsinə vırmaqdır. Məxrəc qalxacaq yuxarı. Kökləri 4, 5 isə x çıx 4, x çıx 5 olacaq. O da x çıx 2, x çıx 5. Bax, bir daha deyirəm. Yuxarı kvadratdır. Yazdıq. Bunun kökləri 2 ilə 4'dür. Toplayanda 6, vuranda 8. V teoreminə görə. Bu oldu x çıx 2, x minus 4. Tamam mı? Yazdıq. Elə deyil. Buna gəldikdə isə bunun kökləri, məxrəcin kökləri 4-dən 5'dir. Onda x çıx 4, x çıx 5 olacaq. Düz. Bölmə dedi ya, fırlanır, çetdi yuxarı. Yuxarında kökləri 2 ilə 5 idi. Vuranda 10, toplayanda 7. Bölmə idi deyə o məxrəcə düşür. Kökləri 2, 5, x çıx 2, x çıx 5. Ve bununla bu gedər. Bununla bu köməkləşər, bunu tam aparar. Bununla da bu gedər. Heç nə qalmır, variant 1 A bəndi. Bu belə. Amma burada da yenə də biz x-a 0 versəydik, bunlar gedərdi, bunlar gedərdi. 8-də 4 bölünsün, 20-də 10 qalardı. 8-də 4, 2-də 1-dir. Bu da 2-də 1-dir, 1-dir. Hər zaman etmək olarmı? Onlar həll tələb edilməsə. Növbəti. Növbətində artıq biz burada yenə də parçalamaya getməliyik. Amma getmədən nə edəyim ola? X-a 0 versin, mənfi 12-də 8 qalar. O da mənfi 3-də 2-dir. İndi cavablarda x-a 0 ver, gör hansında o alınır. X-a 0 verəndə, x-a 0 verəndə bununla bu alınır. Bunlar artıq cavab deyil. İndi x-a başqa bir 1 qiymətini ver, onun nəticəsini tap. 1 versək neçə olacaq? Deməli 5, 1 versək, deməli 13, 25. Gedir ixtisara 5-də 1. İndi bu ikisindən hansında 1 versək 5-də 1 qalar? Ona baxmaq lazım. Aydındır, 1 versək bu 5-də 1 qalacaq, yəni cavab bu olacaq. Aydındır, yəni cavab budur. İndi onu nə tərəf parçalamaq lazımdır? Orasını düşünmək lazım. Amma parçalaya bilməsəz, gərək müxtəsə mütləq və mütləq kvadrat tənlik. Yəni AX kvadratı var, parçalamağın yollarından danışıram. Bu vaxtının belə qaydasında deyilməyin. A var, X çıx, X1, X çıx, X2. Yəni sən o 10X ya da necə parçalayacaqsan, onu bilməsən, gərək belə parçalayasın. Öz vurğularını ayırıb gedib tapasan. İndi biz burada nə eləyə bilərik? Ona baxaq. Deməli, 4x ilə 8x yazsaq. 15 ilə çıx 4x. 15-ə gəlməyəcək. 3x kvadratı, belə deyək, plus 10x minus 8 deyil. Bunun köklərindən biri neçə olar? Mənfi 1-dir də, ya yox, mənfi 3. Mənfi 3 götürsəm 38, o da olmayacaq. Mənfi 2 götürsəm 20, bu 4, bu da 8. 6x, ya bunu belə parçalayaq. 3x kvadratı plus 6x plus 4x minus 8 şəklində köklərdən tutdum. Köklərdən alınmadı bu da deyəsən. Çıx 16x, çıx 6x plus 16 yazılmalıydı burada. Deməli, sürətimizin vurğuları ayrılışı belə olacaq. 3x kvadratı çıxsın, 6x plus 16x çıxsın, 8. Bu şəkildə qruplaşdırsaq, görək hələ nə çıxır. 3x-i çıxarsam, x çıx 2. 8-i çıxarsam, x çıx olmayacaq burada. X çıx 2 olmayacaq. Yəni, belə qalanda mütləq gedim kvadrat dəliyinə. Yəni, indi yenə də deyirəm, niyyətdən buradan da gəlmək olar cavablardan ora. Amma yaxşısı budur ki, elə bunu 3x kvadrat üstə gəl, 10x çıx 8 deyil. Bu 3 fırılsın, x çıx x1, x çıx x2. Yəni, variant olaraq tapdıq qiymətləndirməyini. Amma belə ümumi, yəni bilmiriksə bu şəkildə, yəni gedib kökləri tapmalısınız. Diskriminant bərabərdir, 100 çıxılsın, 4 fırılsın, 3 fırılsın, mənfi 8. Bu da eləcə 100 artı. 3, 4-ün 12, 12-ün də 8-də vuranda 96, 14-ün kvadratıdır bu. Deməli, köklərindən biri olacaq mənfi 10 plus. Buradan biləcək amma nə tər şəkil deymiş bu parçalanma. Deməli, 6-da 4 qalır, o da 3-də 2-dir. Aydındır. Köklərindən biri 3-də 2-dir. Digər kökümüz isə ikinci kök. Mənfi 10 çıx, 14 bölünsün 6. Mənfi 24-ü 6-ya böləndə mənfi 4.
Deməli, birincinin köklərini tapdıq. Köklərini tapdıqsa, onda onun vurğuları ayrılışı yuxarı nətəliymiş? 3 vur x çıx, 3-də 2, x plus 4 olur. İndi məxrəci vurğularına ayırmaq üçün ya parçala, ya da ki normal şəkildə vurğularına ayır. Elə bir gediş olmalıdır. Amma onu biz 8x, 3x şəklində parçalasaq, məncə alınar o. 2x kvadrat plus 3x plus 8x yazaq. 12. Və buradan qruplaşdıraq hələ. Deməli, x-i çıxartsam 2x artı 3-dir. Buradan da 4-ü çıxartsam, tamam mı? 2x artı 3-dir. Biz buradan da x, 2x artı 3-ü çıxartmış oluram. X artı 4 qaldı. Məxrəci ayıra bildik. Deməli, 2x artı 3, x artı 4. İndi x artı 4-lər dərhal gedir. Sürəti də vırırıq mötərizəni buna. 3x çıxılsın. 2 böl 2x artı 3. Fikir verin. Eyni şeyi aldıq. Növbəti sualımıza keçək. Aha, bu suala gəldikdə isə 9-u çıxartsam şöyle m plus 2 qalar. Düzdür mü? Buradan da məxrəc dəviyyətə görə 2 ilə 5-dir. Elədir. 2 ilə 5-dir köklər. Mənfi 2 ilə mənfi 5 daha doğrusu. Vuranda budur. Toplayanda bunun əksidir. Belə yazandan sonra bizə nə deyir? M-in neçə tam qiymətində ifadəsinin qiyməti tam ədəddir. Tam ədəd olması üçün sürət məxrəci bölünməlidir. Elədir. Bununla bu ixtisara gedir. Düzdür mü? 9 böl m plus 5 qalır. İndi 9 nələrə bölünər? Yəni məxrəc nə olsaydı bölünərdi? Düşünürəm ki 9 müsbət mənfi 1, müsbət mənfi 3, müsbət mənfi 9-a bölünür. 2, 4, 6. Qaydası belədir ki, tapdığın, bax, buradan ortak vurğu çıxardan kimi qalır abi. Onun bölənlərini götürsən, 2, 4, 6 dənədir. Birini çıxırsan, biri ixtisara gedir. 5 dənə. Amma niyə çıxırıq? Bax, fikir verib, bu məxrəc bunlardan olanda, yəni 9 bölünsə, müsbət mənfi 1, müsbət mənfi 3, müsbət mənfi 9 olanda tam bölünmüş olacaqdır. Ona görə m plus 5-i bir dəfə müsbət 1-ə, oradan mənfi 4 taparsan. M plus 5-i bir dəfə mənfi 1-ə, orada mənfi 6 taparsın. Elə deyil. Və burada baxanda M fərqlidir mənfi 2 ilə. Nədən? Mənfi 5-dən. Belə bir kök onlardan anlandı, ondan imtina etməliyik. Bunlar kökdür, çünki onlardan fərqlidir. Bir dəfə də M plus 5-i müsbət 3-ə, M bərabər mənfi 2 olar. Artıq bu ucu bundan düşdü deyə, bu ucu kənarlaşdırılmış olur, bloklanır. Mənfi 2 ola bilməz. Ona görə davam eləyək başqası ilə m plus 5-i mənfi 3-ə, oradan mənfi 8 çıxar. M plus 5-i 9-a, oradan 4 çıxar. M plus 5-i mənfi 9, oradan da mənfi 14 çıxar. Deməli, 1, 2, 3, 4, 5. 5 dənə də demişik. Buna gəldikdə isə biz buradan yuxarıdan nəyi çıxardacaqdıq? 6-nı. Ona görə müsbət mənfi 1, müsbət mənfi 2, müsbət mənfi 3, müsbət mənfi 6. 2, 4, 6, 8. 8-dən də birini çıxırıq, 7. Belə olur, cavab 7 olacaq. İndi gəlin baxaq. 6-nı çıxartmış olsam, m çıx 2 olar. 7-ə görə köklər 1 ilə nədir? 2-dir. Olur, m çıx 1, m çıx 2. M çıx 2-lər 7 qalır, nə? 6 böl, m çıx 1. 6 nəyə bölünər? Yenə də, müsbət mənfi 1, tamam mı? Müsbət mənfi 2, müsbət mənfi 3, müsbət mənfi 6. Bunu buna bərabərləşdirib tapmalısınız. M çıx 1 fərqli 0-dan, onda m fərqlidir nədən? 1 və 2-dən. M 1 və 2 ola bilməz, çünki olanda məxrəc 0 olar. M 1 və 2-dən nədir? Fərqli olmalı. Ona görə gəlin buradan başlayaq. M çıx 1-i bərabərləşdirməliyik bunlara. Düzdür, buradan həll eləyib tapmalıyıq köklər. M çıx 1, 1 olsa, m bərabər 2 olar. Böyle birincisi bundan düşdüyü şey. Bu oldu nə? Kənar. Yəni bunu kənarlaşdırdı. M çıx 1, mənfi 1 olsa, m bərabər 0 olar. Ay müəllim, m 0 olanda nətər məxrəc olmur da. Məxrəc bunlar gedir, 0-a 2 qalır. Mənası var. M çıx 1, sonra 2-yə bərabərləşəndə m 3 olacaq. M çıx 1-i mənfi 2-yə bərabərləşdirsək, belə də mən şifahi həll edirəm, m mənfi 1 çıxır. Aydındır. Onlardan fərqlidir. Düzdür mü? Yəni, m fərqlidir 1-dən 2-dən. Düzdür mü? Bu mənfi 1-dir. Bunlar götürülür. 1, 2, 3. Sonra m çıx 1, 6-ya bərabərləşəndə m oradan bərabər olur 7-yə. Bu da fərqlidir, götürülməlidir. M çıx 1, mənfi 6-ya bərabərləşəndə mənfi 5. Bu da götürülməlidir. Deməli, 1, 2, 3, 4, 5, 6. Aydındır. Bir dənəsi də olmalı idi. Hansını yaddan çıxartdıq? Deməli,
Ha, burada M çıx bir dakika. Gəlin bunu elə bir-bir həll edeyim de. O birisini de keçdim. Gəlin bunu həll edeyim. M çıx 1 bir dəfə 1'e M bərabər 0. M çıx 1 bir dəfə mənfi 1'e M bərabər daha doğrusu burada 2 olur. Burada olur 0. M çıx 1 bir dəfə 2'ye M bərabər 3. Sonra M çıx 1 bir dəfə mənfi 2'ye M bərabər mənfi 1. M çıx 1 bir dəfə bərabər 3'e M bərabər 4. M çıx 1 bir dəfə də mənfi 3'e M bərabər mənfi 2. Aydındır. Sonra M çıx 1 bərabər 6'ya M bərabər 7'ye. M çıx 1 bir dəfə də mənfi 6'ya M bərabər mənfi 5'e. İstənilən qiymət oldu. Deməli 1, 2, 3, 4, 5, 6, 7. Bir dənə də burada var idi 8. 8. İndi bunlardan hansı 1 və 2-dirsə köklərdən. Ondan imtina etməliyik. Deməli bundan imtina edirik. 2-dir. 0-dır, 3-dür, 7-dir, mənfi 1, mənfi 5 və 4. Bunlar heç biri 2 deyil ki. İmtina edelim. Ona görə 1, 2, 3, 4, 5, 6, bu da 7. 7'den hal çıxır. Növbəti sualımıza keçək. Bunu parçalamalıyıq. A kvadrat çıx, A plus 4, A çıx 4 yazıram. Bunu da vurğularına ayırmalıyıq da. Çıx B'ni yazıram, kökdə B'nin kvadratı. A'nı çıxartmış olsaq, A çıx 1 buradan. Buradan da 4'ü çıxartmış olsaq, A çıx 1. Tam çıxırsa yerində 1 kalırdı. Aşağına da yazıram, A çıx kökdə 1, A plus kökdə 1. Tamam mı? Belə. İndi yuxarıdan A çıx 1'i çıxartmış olsaq, A plus 4 kalır. Aşağıdan da A çıx kökdə B'ni çıxartmış olsam, A plus kökdə B kalır. Düzdür. Belə yazandan sonra, bax fikir verin. İndi ixtisar getməsi üçün çıxla çıx gedər, toplama ilə toplama. Hadi. Ümumiyyətlə, mən niyə bunun vurğularına ayırdım? Orası var. Deyir, kəsri ixtisar olunarsa, ixtisar olunması üçün nə var mısın? Vurğularına ayırmasını. Ona görə mən elə olunarsa, sonranı saxlayıram. Gedib vurğularına ayırıram. Aha, aldım bu. İndi bu çıxma ilə çıxma gedər, toplama ilə toplama. Deyir ki, davamını oxuyuram. B-nin alabiləcəyi qiymətlərin cəmini tap. Onda bununla bunun getməsi üçün ixtisara gərək bu 1-dirsə, bu kökdə 1-dirsə, 1 kökdə 1-yə bərabər ola. Və ya A plus 4 də B bununla bu getməsi üçün isə 4 bərabərdir, kökdə 1 olmalıdır ki, getsin də. Buradan B-ni 1 taparam, buradan da B-ni 16 taparam. 1 və 16. Onların cəmini istədiyindən onda 1 üstə gəl 16, nəticə 17. Qəşəng. Kökdə Belə. Buna gəldikdə isə bunu yenə parçalayıram. X kvadrat çıx 2x yaza bilərəm. 6 ilə mənfi 1. Onu elə yox. Bunu gəlin belə yazaq. Plus x minus 6x çıx 6. Bu da x kvadrat çıx b-ni kökdə yazıb kvadrat. Belə bu şəkildə qruplaşdırıram. X-i çıxartmış olsam x plus 1. Mənfi 6-nı çıxarsam x plus 1. Burada da x çıx kökdə b. X plus nədir? Kök altında b. Tamam mı? Belə yazdınız. Sonra kəsrimizin sürətindən. X plus 1, x minus 6. 100. Aşağıda x çıx kökdə 1, x plus kökdə 1. İndi plus plusla getməlidir. Yenə eyni dediyim. 1 kökdə 1-yə və minus da minusla getməsi üçün bu 6-dır, bu da kökdə 1-dir. Yəni kökdə 1 bərabər olmalıdır nəyə? 6. B buradan 36, B də buradan 1 alınır. Yenə cəm soruşur. O zaman bir üstəgəl 36. Aha da tapdıq. 37. Növbəti sualımıza baxaq. Deyir ki, x-in hansı qiymətində mənası yoxdur. Kəsrin nə vaxt mənası olar? Ümumiyyətlə kəsr nədir? Sürəti bölürsən məxrəcə. Düz. Sürət hər şey ola bilər. Nə olur olsun. Böləcükdən. İndi məxrəc nə ola bilməz? Məxrəc mənfi ola bilər, müsbət ola bilər, sıfır ola bilməz. Çünki mən nədən qorxuram? A böl B var. A, bu A bölünsün. B'de A, A bölünsün B demektir. Yani ben burada A'nı B'ye bölmeliyim. B'de sıfır olsa bölebilmeyeceğim. Bunun manası nedir? Yoxdur. Bu bakımdan ben bu ifadeni buna bölürümse 5x çıxdı 4 sıfırdan ne olmalıdır? Farklı olmalıdır. 5x farklı 4, x de farklıdır. Neden? 5'te 4'ten. Olsa bunun manası ne olar? X 5'te 4'ten farklı olmalıdır. 5'te 4'ten farklı olan da manası nedir? Vardı. İndi bunun nə vaxt mənası yoxdur deyir bizdən. Yox deyirsə,
məxrəc sıfır olsa, sıfır olanda, böləndə olmurdu da, düzdür. Ona görə mənasının olmaması üçün məxrəc nə olmalıdır? Sıfır olmalıdır ki, mənası olmasın. Bu baxımdan 5x çıx 4 bərabər 0 olsa, bunun mənası nədir? Yoxdur. Onda bizdən də buradan 5x bərabər 4-dən, x bərabər 5-də 4. Deməli, 5-də 4 olanda mənası yoxdur. Bizə də deyir, x-in hansı qiymətində mənası yoxdur. 5-də 4-də də, 5-də 4-ü yerinə də yazsın. Görəcəksən ki, 5 vur 5-də, neçə 4 çıx 4. Hə? Bu da nə olur olsun, bu məxrəc nə olacaq? 4 çıx 4. Hə, nə olur olsun, bu da 0. Deməli, 5-də 4-ü yazanda mənası yoxdur. Ona görə. Burada da həmçinin nə vaxt mənası yoxdur? Məxrəc sıfır olarsa məna nədir? Yoxdur. Bizdən mənası varı soruşmur ki. Mənası yoxdur. Məxrəc sıfır olanda mənası yoxdur. Buradan da olacaq nə bunun? Deməli, 4x bu sıfır olsa 4x mənfi 5-də x bərabər mənfi 4-də 5. Növbəti sual. Hə, deyir ki, P müsbət qiymətində ifadəsinin mənası yoxdur. Uşaqlar, bu ifadə 5 vurulsun, 1 bölünsün, P-nin kvadrat 25-in nəyidir? Kubudur. Yenə də deyirəm, məxrəc 0 olanda mənası olmur. Bizə də deyir ki, P-nin hansı müsbət qiymətində mənası yoxdur. Bunun üçün məxrəc 0 olanda məna yoxdur. P-ni taparam müsbət mənfi 5. P-nin müsbət deyirsə, onda 5-i götürür. 5-də ki, mənası yoxdur da. Cavab 5. Yəni, daha doğrusu, cavab 5. Növbəti sualımıza keçək. Bu da həmçinin 5 vurulsun, 1 bölünsün, 64 çıx m kvadratının kubu. P-nin hansı müsbət qiymətində mənası yoxdur? Uşaqlar, bu 5 böl məxrəc nə olsa, 0 olsa mənası olmaz. Ona görə 64 çıx m kvadratı 0-dan, m kvadratımız 64-dən, m-i tapara müsbət mənfi 8, sadəcə m-in müsbət dediyindən cavab 8. Növbəti. Bu da sonuncu sual idi. Əziz şagirdlər, videolarım sizlər üçün tam olaraq yenə də davam eləyəcək. Bəzi problemləri düşünürəm ki, aradan qaldırmışam. Səs məsələsidir, görüntüdür, nədir və ilaxır. Fikirlərinizi yorumda yazmağını sizdən xahiş edirəm. Bilə, videolarım sizlər üçün gələcək, əziz izləyicilər. Sizlər də mənə dəstək olmaq unutmayın. Videonu bəyənərək paylaşmağı dostlarınızla, yaxınlarınızla paylaşın ki, onlar da sizlərdən, yəni bu videolarımdan faydalansınlar. Sağ olun, yeni videolarda görüşənə qədər.